Salam, kanalıma qoşulan hər kəsə salamlayıram. Bugün mən sizlərə Dövlət İmtahan Mərkəzinin ikinci hissə test oxusundan mövzular arası əlaqə bölməsindəki testlərin izahını verəcəm. Beləliklə başlayaq. Deməli, birinci suala baxaq. Sinonim sifət cütlüklərdir. Yəni, biz sinonim sifətləri tapmalıyıq. Bildiyimiz kimi sinonim, deyilişi və yazılışı fərqli mənaları eyni olan sözlərdir. Və sifətdəki daha bilirik da, indi sifət nədir, necə nəcür, hansı ona cavab verir, əşyanın əlamətinin keyfiyyətini bildirir. Düşünürəm ki, bunu deməyə artıq danıydı, çünki inanmıram ki, sifət nə deməkdir, bunu bilməyən ola. Hər nəysə, elə burada cavab A variantıdır. Niyə? Ağıllı, bunun sinonimi təbii ki, düşüncəli, dəyanətli, dözümlü, müfəssəl, ətraflı deməkdir. Məsələn, niyə beyni götürə bilmirik? Baxın, qaçmaq, yürümək feildir. Nə bilim, dünya, aləm isimdir orada. Sonra deyə baxın, deyə bizi çaşdıra bilərdi, amma sinonimlər eyni nitqisəsinə aid olmalıdır. Elmli sifətdir, alim isimdir, amma sinonimlər gərək ikisi də eyni nitqisəsi olan. E variantında yaşlı ilə qocalmış sözü diqqətinizi cəlb edəsin. Yaşlı sifətdir, qocalmış feil sifətdir. Təbii ki, biz bunlara sinonim deyə bilmərik, çünki sinonimlər gərək eyni nitqisəsinə aid olan. Deməli, birinci sualımızda cavab oldu A variantı. İkinci sual. Əvvəlindəki cingiltili samit kar qarşılığı ilə əvəz etdikdə mənası dəyişən sözlər. Bu da çox asan sualdır. Yəni, sözün ilk samitini götürürük, cingiltili samiti kar qarşılığı ilə əvəz edək. Təbii ki, C-ni götürə bilməliyik, çünki meşə sözündə M kar qarşılığı olmayan samitdir. B variantında, deməli, cingiltili deyil, S kar samitdir, getdi. Deməli, A variantında fal sözü cingiltili samit deyil, axı F ona görə də getdi bu da. Demək, D variantında təftər deyə bilməliyik, axıdının qarşılığı T-dır, alınmır belə bir şey. Cavab E variantıdır, dar, D-nı əvəz eləsək, özkar qarşılığı da tar alınar. Dağ, tağ və hər ikisində leksik mənası olan sözlərdir. Deməli, ikinci sualda cavab oldu E variantı. Üçüncü sual, Köroğlu mayıldır sizə, qulaq verin saza sözə. Nümunədə altına xətt çəkilmiş sözlər qrammatik cəhətdən nədir? Qrammatik cəhətdən, yəni nitqisəsi olaraq nədir? Köroğlu mayıldı sizə, siz şəxs əvəzliyidir. Qulaq verdi saza, sözə, sözdə isimdir. Çox asan sualdır. Təbii ki, üçüncü sualda cavab oldu A variantı. Dördüncü sual. Yox, sərraf gözüdür mənim bu gözüm. Özüm tutduğuma heyranam özüm. Nümunədə altına xətt çəkilmiş gözüm, özüm sözləri qrammatik cəhətdən nədir? Təbii ki, göz isimdir, öz isə əvəzlikdir. Təyin əvəzliklərimiz hər, bütün, filan, öz, eyni cümlə. Dörddə cavab oldu C variantı. Beşinci sual. Nə olur bir yeni işıq ver bizə? Bizim kör yaranmış gözlərimizə. Yenə də qafiyə olan sözlər bizə, gözlərimizə nədir? Təbii ki, biz əvəzlikdir, göz isimdir. Bunlar çox asan suallardır. Deməli, 5-ci sualda cavab D variantı. 6-cı sual. Yenə də altına xətt çəkilmiş sözlər nədir qrammatik cəhətdən? Yəni, nitqisəsi olaraq nədir? Mənimsən, məskənimsən, mən əvəzlikdir, məskən isimdir. Bu da asandır. 6-da cavab A variantı. Mən şəxs əvəzlikdir, məskən isə isimdir. 7-ci suala baxaq. Deməli, nömrələnmiş sözlərə əsasən Elirvin diaqramının kəsişməsində yazıla bilməz. Yəni, ortaq cəhətdə yazıla bilməz. Baxaq. Qoxusuz lalədir, mənasız şeir. Burada nömrələnmiş sözlər, deməli, birinci tərəfdə qoxusuz, ikinci tərəfdə mənasız. Hər ikisinin nitqisəsi baxımından sifətdir. Baxaq, görək, təyindir. Ortağa yaza bilərik. Necə lalə, qoxusuz, necə şeir, mənasız. Biz bunu ortağa götürə bilərik. Aslı tərəfdir. Qoxusuz lalə, birinci təyini sözbirləşməsi, yəni isim birləşmənin birinci tərəfidir, aslı tərəfdir. Axı sözbirləşməsində birinci tərəf aslı, ikinci tərəf əsası olur. Mənasız şeir, yenə də mənasız burada aslı tərəfdir, çünki birinci tərəfdədir. Mənasız şeir sözbirləşməsində. B də ortaq cəhət. Tabisizlik əlaqəsindədir, xeyir. Burada yanaşma əlaqəsi var. Tabisizlik əlaqəsi deyil. Tabisizlik əlaqəsi deyəndə həmcins üzvlər axtaraq. Çünki tabisizlik əlaqəsi ya həmcins üzvlər arasında olur, ya da tabisiz mürəkkəb cümlənin tərkibindəki sadə cümlələr arasında olur. İndi baxın, burada qoxusuz olan lalədir, mənasız olan şeirdir. Ona görə də
Biz bunlara həmcins deyə bilmərik və ona görə də bu ikisinin tabisik əlaqəsində də deyə bilmərik. Çünki hərəsinin aid olduğu ayrı-ayrı sözlər var. Ona görə də C variantı səhvdir. Tabislik əlaqəsi deyil, tabillik əlaqəsi var. Burada qoxusuz sözü ilə lalə sözünün arasında yanaşma, mənasız sözü ilə də şeir sözünün arasında yenə də yanaşma əlaqəsi var. 7-ci sualda cavab oldu C variantı. 8-ə baxaq. Vasitəsiz nitqi tabeli mürəkkəb cümlə olan nümunəni müəyyən edin. Vasitəsiz nitq birlikdə dırnağın içindəkidir, düzdürmü? Deyir ki, indi o dırnağın içində tabeli mürəkkəb cümlə olanı tapaq. Elə bir variant tapaq ki, dırnağın içi tabeli mürəkkəb cümlədir. Aya baxaq, dırnağın içinə baxaq. Su axar, çuxurunu tapar. Axan da sudur, çuxurunu tapan da sudur. Deməli, bu tabeli, daha doğrusu tabeli mürəkkəb cümlə deyil. Baxın, harda ki bağlayıcı varsa, əmin olun, bu tabeli mürəkkəb cümlədir. Harda sa, sə varsa, fiilin şərt şəkli sa, sə, lap isə olsun, bu tabeli mürəkkəb cümlədir. Görürsünüz mü, B variantında dırnağın içində ki bağlayıcısı var. Kinin ədat yoxsa bağlayıcı olduğunu nətər bilirik? Özündən sonra virgül varsa bağlayıcıdır, yoxdursa ədatdır. İsim və əvəziyyə artırılıbsa ki, ədatdır. Fiillərə artırılıbsa bağlayıcıdır. Demirəm ki, ki bağlayıcısı ancaq fiillər artırılır. Məsələn, məlumdur ki, görürsünüz mü, heç fiil artırılmıyor. Amma İstənilən halda o bir aydınlıq tələb edir. Kidən sonra gərək fikrə bir aydınlıq gətirəsən. Və ki bağlayısından sonra vergi olur. Bizim B variantımızda dırnağın içində, yəni vasitəsiz nitq tabeli mürəkkəb cümlədən ibarətdir. Ki bağlayısı var. Və cavab olur. Təbii ki, 8-ci sualda B variantı. Çünki tabeli mürəkkəb cümlədir bu cümlə. İnanırdım ki, qayıdacaqsan. 9-cu suala baxaq. Vasitəsiz nitq yenə də dırnağın için bizdən istəyir. Çünki dırnağın içi vasitəsiz nitqdir. Dırnağın içində olan cümlə. Və deyir ki, qeyri-müəyyən. Qeyri-müəyyən şəxsi cümləyə nətər tapırdıq? Özümüzdən onlar artırırdıq. Məsələn, qapını döydülər. Onlar qapını döydülər. İndi gəlin, baxaq görək hansı variantda dırnağın içində, deməli, biz özümüzdən onlar artıra bilərik. E variantına baxın. Dünəndən sizi gözləyirlər. Deyə üzümə baxdı. Dırnağın içində vasitəsiz nitq dünəndən sizi gözləyirlər. İnsanın nitqi vasitəsiz nitqdir, deyilmi? Və dünəndən sizi gözləyirlər, onlar gözləyirlər deyə bilər. Amma deməli, E variantındadır. Qeyri müəyyən şəxsli cümlə. 9-cu sualda cavab oldu E variantı. 10-cu sual. Bunlardan biri sifət və tərz hərəkət zərfi üçün ortaq əlamət sayıla bilməz. Sifət və tərz hərəkət zərfi. Müstəqil leksik məna daşımaları. İstənilən halda ikisi də əsas nitq hissəsidir. Təbii ki, müstəqil leksik mənası var. Bu ortaq cəhətdir. Necə nəcür suallarına cavab vermələri? Əlbəttə, sifət də necə nəcür sualına cavab verir? Tərz hərəkət zərfləri də necə nəcür sualına cavab verir? Məsələn, deyək ki, yaxşı oğlan yaxşı danışar. İki dənə yaxşı söz var. İkisi də necə nəcür sualına cavab verir. Amma birinci yaxşı sözü sifətdir, çünki oğlan isminə aiddir. Yaxşı danışar fiilin yanında gəldiyinə görə zərf. İndi necə nəcür sual vermək bəli, bu ortaq cəhətdir. Cümlə özü olmaları, əlbəttə, əsas nitq hissələri cümlə özü olur, istər sifət, istər zərf. Feili izah etmələri, bir dəqiqə, tərz hərəkət zərfi feili izah edir. Yaxşı danışdı, cəsarətlə döyüşdü, necə, necə, amma feilin yanındadır, feilə aiddir. Amma sifət ismə aid olub onu izah edir. Ona görə də 10-cu sualda D variantını biz ortaq cəhət kimi götürə bilmərik. İşarə eləyə bilsəm. Hə, 11-ci suala baxaq. Bunlardan biri feili sifətlə sifət üçün ortaq əlamət sayıla bilməz. Baxın, elə feili sifətlə sifəti, amma bütün sifətləri yox da, feildən düzələn sifət var, bir də feili sifət var. Bunları necə qarışdırmayaq? Əvvəla bunların oxşar cəhəti nədir ki, biz fərq axtarmalıyıq? Feili sifətlə, feildən düzələn sifətin oxşar cəhəti odur ki, hər ikisi necə nəcür sualına cavab verir, hər ikisinin kökündə feil olur. Hər ikisi ismə aid olur, cümlədə təyin olur. Bəs yaxşı, feili sifətlə feildən düzələn sifəti necə fərqləndirək? İnkar şəkilsi mamə artırmaqla. Feildən düzələn sifət o əməlli başlı sifətdir. O ancaq sifətin xüsusiyyətini daşıyır. Deməli, o inkarda işlənməz. Amma feili sifət, biz nətərdir, nə ətdir, nə balıq. Onun yarısı sanki feildir, yarısı sifətdir. O həm feilin, həm sifətin xüsusiyyətini daşıyır. Ona görə də o feilin xüsusiyyətini daşıdığına görə deməli biz onu inkarda işlədə bilərik. Çünki feilin bir xüsusiyyəti də təsdiqdə inkarda olmaqdır. İndi gəlin görək, deyir ki, feili sifətlə sifət üçün ortaq olmayanı tapaq. Təbii ki, A variantıdır. İnkarlıq şəkilçisinin qəbul etməsi bu feili sifətə aiddir. Eləcə sifət
Fiildən düzələn sifət qətiyyən inkarlıq şəkilsi mamə qəbul etmir. İki nümunə deyək. Küsən, küsəyən. Baxın, küsən, küsməyən deyə bilərəm. Bu feili sifətdir. Küsəyən, axı feildən sifət düzələn ağan əyən şəkilsi var. Küsməyən deyə bilmirəm. Bax o, deməli, feildən düzələn sifətdir. Amma küsən feili sifətdir. Beləliklə, 11-ci sualda cavab oldu A variantı. 12-yə baxa. Müəyyən miqdar sayıları ilə sifət üçün ortaq əlamət sayıla bilməz. İsmi izah edir. Bəli, sayla sifətin ortaq cəhəti odur ki, ikisi də ismə aid olub, ismi izah edir. Özündən sonra gələn isim cəmlənə bilmir. Müəyyən miqdar sayından sonra gələn isim cəmlənmir. Məsələn, 5 qələm, 5 qələmlər deyə bilmərik. Niyə? Yəni, onsuz da 5 qələm deyəndə artıq o 5 sayı o qələmin sayının çoxluğunu bildirir. Yəni, orada əlavə o qələmin çox olduğunu bilmək üçün larlər cəm şəkilsinə ehtiyac yoxdur. Amma sifətdən sonra gələn isim cəmlənə bilər axı, düzdür mü? Məsələn, deyək ki, sarı güllər. Cəmləndi. Deməli, bu, bunların ortaq cəhəti olmur. Özündən sonra gələnsin cəmlənə bilmir. Bunu biz müəyyən miqdar sayına şamil edə bilərik. Sifətə yox. 12-ci sualda cavab B variantı. 13. Bunlardan biri zərflə sifət üçün ortaq əlamət sayıla bilməz. Baxaq. Əsas nitq səsidir. Bəli, hər ikisi əsas nitq səsidir. Cümlədə daha çox təyin vəzifəsində olur. Yox, sifət cümlədə təyin vəzifəsində olur. Amma zərf cümlədə demirəm, üç zərf də təyin ola bilər. Özdə daha çox təyin vəzifəsində olan zərflər hansılardır? Yaxın, uzaq, aşağı, yuxarı. Nə bilim, yuxarı mərtəbə, aşağı mərtəbə. Bax belə, yaxın qohum, uzaq qohum da belə. Hə, amma zərf daha çox cümlədə zərfli olur axı. Ona görə də daha çox cümlədə təyin olur demək bu sifətə aiddir. Zərfə yox. 13-də cavab oldu B variantı. WhatsApp-dan imkan versələr, izah edəcəm. 14-cü suala baxaq. Bunlardan biri isimlə əvəzlik üçün ortaq əlamət sayıla bilməz. Cümlə özü kimi çıxış etmələri əlbəttə hər ikisi cümlə özüdür. Çünki əsas nitq səsidir. Toplu ola bilir bir dəqiqə. Bəzən hətta sınaqda deyir ki, toplu isimi göstər. Deyir ki, A variantında verir hamı. Yəni cümlədə işlədir də hamı əvəzliyini. Şagird də onu götürür. Deyir ki, axı, hamı çoxluğu nəzərdə tutur. Xeyr, hamı əvəzlikdir. Hər bir nitq səsinin özünə aid xüsusiyyəti var. Toplu olmaq ismə aid bir xüsusiyyətdir. Yəni, əvəzliklər toplu olmur. Ona görə də B variantı toplu ola bilməsi bu ismin xüsusiyyətidir. Əvəzliklə bunun ortaq cəhəti ola bilməz. Deməli, 14-cü sualda cavab oldu B variantı. 15. Qəsəbəyə gedən qatar nədənsə gecikirdi. Feili sifət tərkibinin asılı tərəfi hansının ikisəsində ifadə olunur? Gəlin, birinci burada feili sifət tərkibini tapaq. Hansı qatar gecikirdi? Qəsəbəyə gedən. Qəsəbəyə gedən, an, ən, gedən. Bu feili sifətdir. Deməli, qəsəbəyə gedən feili sifət tərkibidir. Bunun asılı tərəfi qəsəbəyə. Nə istəyir? Deyir ki, asılı tərəf hansının ikisəsidir? Qəsəbə hansının ikisəsidir? İsim. Deməli, 15-də cavab oldu C. 16. Gecikənləri gözləmək çox üzücü idi. Məsdər tərkibinin asılı tərəfi hansının ikisəsidir? Nə çox üzücü idi gecikənləri gözləmək? Bu məsdər tərkibidir və bunun asılı tərəfi gecikən, an, ən, feil sifət. 16-da cavab, A variantı. 17. Bildir vəziyyət yaxşı idi və vəziyyəti bizə bildir. Cümləsində, cümlələrində. Altına xətt çəkilmiş sözlər qramatik baxımından nədir? Bildir. Baxın, bildir sözü, deməli, vurğuya görə mənası dəyişən sözdür. Əgər bildir sözündə vurğu birinci iyə düşürsə, zərfdir. Əgər vurğu sonuncu iyə düşürsə, onda bu feildir. Yəni, bildir. Nə zaman vəziyyət yaxşı idi? Bildir. Burada zərfdir təbii ki. Vəziyyəti bizə bildir. Deyə bilmərsən, axı, vəziyyəti bizə bildir. Vəziyyəti bizə bildir. Hə, burada artıq feildir. Deməli, 17-ci sualda cavab A variantı. Birinci zərf, ikinci feildir. 18. Bunlardan biri bütün əsas nitq səsləri üçün ortaq əlamət sayıla bilməz. Bütün əsas nitq səsləri üçün ortaq sayıla bilməz. Deməli, cümlə özvü olmaq, bəli, cümlə özvü olur. Əsas nitq səsləri, köməkçi nitq səsləri cümlə özvü ola bilmir. Qoşmada qoşulduğu sözlə birlikdə cümlə özvü olur. Müstəqil şəkildə bacarmır.
Suala cavab vermək, bəli, hər bir nitq səsinin, əsas nitq səsinin özünə məxsus sualı var. Deməli, mənsubiyyətə görə dəyişmək. Mənsubiyyətə görə dəyişmək, baxın, isim, onsuz da mənsubiyyətə görə dəyişmək ismin xüsusiyyətidir. Sonra, məsələn, sifətdir, bəli, gözəlim mənsubiyyətə görə dəyişir. Beşincilərim sayda mənsubiyyətə görə dəyişir. Əvəzliklərin də içərisində mənsubiyyətə görə dəyişəni də var, dəyişməyəni də var. Sonra, məsələn, bugünüm, sabahım burada da dəyişir. Sadəcə, indi feilə gəlsə, əvvəla bütün zərflər təbii ki, mənsubiyyətə görə dəyişmir, müəyyənlər var içində, bir bu nöqtəyi nəzərdən. Həm də ki, feilə gəlsə, məsələn, təsriflənən feillər, yəni mənsubiyyətə görə dəyişmir. Məsdər dəyişə bilir, feil sifət dəyişə bilir, amma feili bağlama mənsubiyyətə görə dəyişmir, çünki o isimləşmir, ismi xüsusiyyətini daşımır və feilin sadə şəkilləri, təsriflənən feillərdə. Deməli, bütün əsas nitq hissələri mənsubiyyətə görə dəyişir. Bu, təbii ki, səhv fikirdir. 18-də elə cavab C variantıdır. 19-cu sual. Axşam maraqlı roman oxuyurdum. Cümləsi haqqında səhvi tapaq. Nəqli cümlədir. Bəli, nəqli cümlədir. Çünki orada zaman şəkilçisi var. Təbii ki, nəqli cümlədir. Müəyyən şəxsli cümlədir. Bəzən müəyyən şəxsli cümlələrdə mübtəda olmur. Beynimizdə artırırıq. Oxuyurdum. Deməli, mən oxuyurdum. Əlbəttə, müəyyən şəxslidir. Mübtədası buraxılmışdır. Biraz, belə deyim də, beyində sual doğuran bir sualdır. Beyində bir sual yaradır bu sualın özü, bu testin özü. Amma belə bir şey deyim. Baxın, müəyyən şəxsli, qeyri-müəyyən şəxsli, ümumi şəxsli, şəxssiz cümlələr. Bu dördündən mübtədası buraxılmışdır. Bu, qeyri-müəyyən şəxsliyə aiddir. Ümumi şəxsliyə, şəxssiz cümləyə. Çünki bunlarda ümumiyyətlə mübtəda buraxılır, olmur. Amma müəyyən şəxsli cümlələrdə, yəni mübtəda ola da bilər, olmaya da bilər, biz onu özümüzdən əlavə edirik. Əgər yoxdursa, şəxs sonuna baxıb, oxuyurdum sözündə M şəxs sonuna baxıb, beynimizdə bərpa edirik. Bu nöqtəyi nəzərdən yanaşsaq, burada cavab C variantıdır. Çünki, bir də deyirəm, qeyri-müəyyən, ümumi şəxsli, şəxsi cümlələrdə mübtəda buraxılır. Müəyyən şəxsli də ola da bilər, olmaya da bilər. Məsələyə digər tərəfdən yanaşa bilərik və hesab edə bilərik ki, bəlkə bu səhv sualdır, burada hamısı bütün düzdür axı. Axı, fakt bu cümlədə mübtəda yoxdur. Yəni, roman oxuyurdum, əslində romanı oxuyurdum, roman burada təsirlik aldı. Oxuyurdum, mən oxuyurdum, yoxdur, bu cümlənin mübtədası yoxdur. Yəni, buraxılıb, biz beynimizdə onu bərpa edirik. Sadəcə, bu nöqtəyi nəzərdən yanaşsaq, burada cavab tapılmır. Hamısı düzgün cavabdır. Sadəcə, düşünürəm ki, din məsələyə belə yanaşır ki, yəni, ümumiyyətlə, nə deyim də, dilçilər ki, müəyyən şəxsi cümlədə mübtəda ola da bilər, olmaya da bilər. Sanki mübtədası buraxılmışdır sözü buna aid deyil. Mübtədası buraxılan qeyri-müəyyəndir, şəxssizdir, ümumi şəxsli cümlədir. Yəni, belə yanaşsaq, təbii ki, 19-da səhv cavab olur C variantı. Çünki oxuyurdum şəxs sonuna baxıb, mən o mübtədanı bərpa edə bilirəm. Yəqin ki, ancaq bu nöqtəyə nəzərdən belə yanaşılır, izahını belə verə bilərik. O ki, qaldı D variantında feili xəbərlidir. Əlbəttə, təsriflənən feillər feili xəbərdir. Oxuyurdum xəbər şəkildir, çünki zaman şəkildisi var. İkinci dərəcəli üzvlər iştirak etmişdir. Bəli, maraqlı təyindir, roman tamamlıqdır. İkinci dərəcəli üzvlər var. 19-cu sualda cavab oldu C. 20-ci sual. Altına xəçəkinir sözlər hansı nitq hissəsinə aiddir? Aşıq əlində alma. Burada təbii ki, alma isimdir. Aldın mı? Yerə salma. Alırsan, canımı al. Yarım əlimdən alma. Alma, alma. Vurğuya görə mənası dəyişən söz. Biri feildir, biri isimdir. 20-ci sualda cavab B variantı. 21. Cümlə haqqında fikirlərdən biri doğru deyil. Axı, kimdir onlar, yoldaş sədir? Deyə yerdən soruşdular. Vasitəsiz nitq müəyyən şəxsli cümlədir. Vasitəsiz nitq dırnağın içində olandır. Kimdir? Xəbər, söz xəbər. Suala cavab vermədən, sual əvəzinə qayıdıb təzən sual verəsə deyir ki, onlar mübtəda. İndi axı burada ədadlı təhlil olunmur, yoldaş sədir burada xitabda təhlil olunmur. Bəli, bu cümlə müəyyən şəxsli cümlədir. Çünki mübtədası xəbər var. Dırnağın içində nəzərdə çox vasitəsiz nitq. B. Müəllifin sözü qeyri-müəyyən şəxsli cümlədir. Müəllifin sözü burada budur. Deyə yerdən soruşdular. Onlar soruşdular. Özümüzdən onlar artırılsa, bu qeyri-müəyyən şəxslidir. B də düz. Təyin isimlə ifadə olunmuşdur.
Baxın, axı burada təyin yoxdur. İndi bizi çaşdırmaqdan ötürü yoldaş sədir. Bəlkə də bu yoldaş sözünü indi bizi çaşdırmaqdan ötürü ki, biz buna təyin kimi yanaşaq yoxdur. Xitabdır. Burada yoldaş sədir xitabdır. Yəni ona görə də bu cümlədə təyin yoxdur. Ona görə 21-ci sualda C variantı səhvdir. 22. Eyni köklü sifətlər tapaq. Kökü eyni olan sözlərə eyni köklü sözlər deyilir. Birinci şərt, gərək o sözlər mütləq düzəltmə söz olalar. İkinci şərt, gərək onların kökü eyni nitqisəsi ola. İndi bizdən eyni köklü sifət, nitqisəsi sifət. Demək, yandırıcı, yanıqlı, kökü yanmaq fiildir, hər ikisi düzəltmədir, hər ikisi sifətdir. İkini götürənməri yanğın isimdir. Üçə baxaq, kəsici, kəsik, bəli, kökü kəsmək fiildir, hər ikisi düzəltmədir, sifətdir. Dördə baxaq, qırıcı, qırmaq fiilindən qırıcı, qırmaq fiilindən qırıq, bəli, qırıcı deməli sifətdir. Ona görə burada cavab 1-3-4 olur. Amma 5-də qırğın isimdir. Ona görə də 22-ci sualda eyni köklü sifətlər 1-3-4, yəni cavab B variantı. Yenə də eyni köklü sifətlər istəyir 23-də. Dərdli, dərdsiz, hər ikisinin kökü dərd və hər ikisi sifətdir. İkini götürənmərəm, ona görə ki, ağıllanmaq feildir. Bizə deyir, gərək sifət ola. Üçü də götürənmərəm, çünki çaydan isimdir. Deməli, çaycı da onu kimi. Dörd, gülünc, gülən desəydi, götürməzdik. Güləyən deyir. Və ağan, əyən feildən sifət cəldən şəkilçi var. Inc adında da var. Hər ikisinin kökü gülmək feildir. Deməli, dörd verilən tələbə uyğundur. Eyni köklü sifətlərdir. Gülünclə güləyən. Maraqlı, maraqsız, bəli, hər ikisinin kökü maraqdır və hər ikisində də sifət cüzəldən leksik şəkilçilər var. Deməli, eyni köklü sifətlər 1, 4, 5, yəni C variantı. 23-cü sualda cavab oldu C. 24. İsmi xəbərli müəyyən şəxsli cümlə hansıdır? Baxın, burada iki tələb var. Əvvəla, biz müəyyən şəxsli cümləni tapmalıyıq. İkincisi, bizim müəyyən şəxsli cümləmizin xəbəri ismi xəbər olmalıdır. Baxaq. Görünür, mehriban ailədir. Kim ailədir, nə ailədir? Bu, şəxsiz cümlədir. Görünür də ki, ara sözdür, modal sözdür, təhlil olunmur. A, getdim. Dağların başı qarlı idi. Qarlı idi, xəbər. Hara? Dağların başı. Hara sualını, haraya sualını çevirə bilmirsənsə, müddədadır. Bəli, burada dağların başı isim birləşmələ ifadə olmuş müddədadır. Qarlı idi, sifətlə ifadə olmuş xəbərdir. Əgər sifətlə ifadə olunsa xəbərimiz, deməli bu ismi xəbərdir. İlə cavab 24-də B variantıdır. Çünki müddədası da var, xəbəri də var və xəbərimiz ismi xəbərlidir. 25. Xəbəri ismi birləşməklə ifadə olunmuş müəyyən şəxsli cümləni tapaq. Yenə burada iki tələb var. Əvvəla biz müəyyən şəxsli cümləni tapmalıyıq. Diqqətli olaq. Çünki variantlarda qeyri-müəyyən şəxsli, ümumi şəxsli, şəxsli cümlə ola bilər. İkincisi, gərək o müəyyən şəxsli cümlənin xəbəri ismi birləşmə olsun. Baxaq. Gəlin, bax, A variantı getdi. Çünki çatdı, feili xəbərdir. Elə heç birinci bundan yanaşır. Axı bizə deyib gərək ismi xəbər ola. Bax, B-yə bax, gözəlləşir, feili xəbərdir. Artezyan quyusunun suyu içməlidir. İçməlidir xəbər. Nə içməlidir? Artezyan quyusunun suyu. İndi bu içməlidir ismi xəbərdə olmağını, amma isim birləşmələ ifadə olmayıb, bax, o bir dənə sözdür. Eldarın qardaşı sexin rəisidir. Bax, bizim bu cümləmizin xəbəri, deməli, Eldarın qardaşı sexin rəisidir. Sexin rəisidir xəbər. Üçüncü növtənin sözləşməsi, isim birləşmə parçalamırıq. Deməli, sexin rəisidir xəbər. Kim sexin rəisidir? Eldarın qardaşı. Eldarın qardaşı burada mübtəda. Və xəbərimiz isim birləşməklə ifadə olunub. Sexin rəisidir. Cümləmizin həm mübtədası, həm xəbəri var. Müəyyən şəxsi cümlədir. Elə 25-ci sualda cavab D variantıdır. 26. Yenə ismi xəbərli müəyyən şəxsi cümləni bizdən istəyir. Baxaq, A variantına baxaq. Mənim bacım həkimdir. Aha, həkim isimdir. Deməli, bu ismi xəbərdir. Biz həkimdir sözünün xəbər olduğunu necə bildik? Dırdırdır şəxsonluğu var axı. Şəxs şəkilçisi, yəni xəbərlik şəkilçisi qəbul edən söz cümlədə yalnız və yalnız xəbər olur. Elə ismi xəbərlidir. Kim həkimdir? Mənim bacım. Parçalamırıq. Üçüncü növ təyin sözləşməsidir. İsim birləşmədir. Parçalamırıq. Və cümləmizin mübtədası da var, xəbəri də var. Xəbərimiz də ismi xəbərdir. Elə 26-cı sualda cavab olur A variantı. 27. Mübtədası ismi birləşmə ilə ifadə olmuş ismi xəbərli müəyyən şəxsi cümlə hansıdır? Oho, tələblərə baxın. Baxın,
Birinci şərt, biz gərək müəyyən şəxsli cümlə tapaq. İkinci, deməli, mübtədası gərək ismi birləşmə ola. Nə bilim, indi birinci növ, ikinci növ, üçüncü növ, isim birləşmə gərək ola. Sonra, xəbəri də gərək ismi xəbər ola. Deməli, bizdən üç tələb var. Burada bizdən üç şey istəyir. Bir, müəyyən şəxsli cümləni tapaq, yəni mübtədası da olur, xəbər də olur. Olmasa belə bərpa edə bilərik asanlıqla. İkinci, həmin cümlənin xəbəri gərək ismi xəbər ola. Üçüncü, gərək mübtədası da isim birləşmə ola. Onda o mürəkkəb mübtədadır. Çünki söz birləşməsindən fayda olunan mübtəda mürəkkəb mübtədadır. Baxaq. Məsələn, anı götürənməliyik. Siz yaşayacaqsınız şəhidlər. Siz şəxs əvəzindən ifadə olunur. Düzdürmü? İsim birləşmə deyil axı. B-ni də götürənmərəm. O əvəzindən ifadə olunur. O söz birləşməsi deyil axı. C-ni də götürənmərəm. Çünki dəniz dalğalanırdı. Nə edirdi? Dalğalanırdı. Nə dəniz? Burada dəniz yenə isimdən ifadə olunur. Bu söz birləşməsi deyil axı. İndi deyə baxaq. Yayın isti günlərindən biri idi. Bax. Yayın isti günlərindən biri idi, deməli, bütöv götürülür, parçalanmır. Və çünki günlərindən biri parçalanmır, yayın günləri parçalanmır və bütöv olaraq götürülür. Kim yayın isti günlərindən biri idi, nə yayın isti günlərindən biri idi, mübtədasını bərpa edə bilmirəm. D variantı şəxsiz cümlədir. Amma bizə də deyib gərək müəyyən şəxsli ola. Dostumun anası müəllimdir. Kimdir? Müəllimdir. Xəbər. İsmi xəbər. Kim müəllimdir? Dostumun anası. Dostumun anası mübtədadır. Deməli, bu müəyyən şəxsi cümlədir. Xəbərimiz də müəllim ismi ilə ifadə olunana görə ismi xəbərlidir. Üstəlik, mübtədamız dostumun anası ismi birləşmə ilə ifadə olunur. Deməli, 27-ci sualda cavab oldu E variantı. 28-ə baxaq. Xəbəri frazoloji birləşmə ilə ifadə olunan müəyyən şəxsi cümləni tapaq. Frazoloji birləşmə olsun, amma müəyyən şəxsli olsun. C-yə baxın. Olmaya uşaq körlük çəkir. Olmaya burada deməli ara sözdür, təhlil olunmur. Nə edir? Körlük çəkir. Kim? Uşaq. Mübtədasında tapdıq, xəbərində tapdıq. Və burada körlük çəkmək frazoloji birləşmədir. Məcazi mənadadır. İkisi körlük və çəkmək sözü ikisi birlikdə bir məna verir. Və elə 28-də cavab C variantıdır. Çünki xəbərimiz körlük çəkir frazoloji birləşməsindən ifadə olunub. Mübtədamız uşaq. Deməli, müəyyən şəxsli cümlədir. 28-də də cavab oldu C variantı. Məsələn, anı götürə bilmərik. Deməli, sizə icazə verilmədi. Kim tərəfindən icazə verilmədi bilinmir. Bu götürmürük bunu biz müəyyən şəxsli cümlə kimi. O kitab oxuyur, cümləsində oxuyur, frazoloji birləşmə deyil, götürmürük. Açıldı, nə, qapı, bu da açıldı sözü burada frazoloji birləşmə deyil, götürmürük bunu da. Baharın ilk ayı idi, üçüncü növ təyin söz birləşməsi, isim birləşmədi, parçalanmır, bu şəxsi cümlədir. Kim baharın ilk ayı idi, nə baharın ilk ayı idi, mübtədan suallarını verirəm, bərpa eləyə bilmirəm, 28-i neyisi şəxsi cümlədir. Davam edək, 29-cu suala baxaq. İsmi xəbərli müəyyən şəxsli cümləni tapaq. Yenə ismi xəbərli, yenə müəyyən şəxsli cümlə. A variantına baxaq. Sənin də hərdən belə gecikməyin var. Var, predikativ söz. Predikativ sözlər müstəqil şəkildə cümlə üzv olur. Var, yox, lazım, gərək, bəs, mümkün, deyil. Bir dənə deyil söz müstəqil şəkildə cümlə üzv olmur. Predikativ sözlər müstəqil şəkildə cümlə üzv olur, xəbər olur. Özü də ismi xəbər. Aha, xəbərimiz ismi xəbərdir. Və müəyyən şəxsli cümlə. İndi bunun mübtədasını tapaq ki, biz buna müəyyən şəxsli deyək. Sənin gecikməyin var, nə var? Sənin gecikməyin parçalanmır, bütöv götürülür. Deməli, ismi xəbərli müəyyən şəxsli cümlə ilə A variantındadır. Deməli, əgər suallarınız olsa, niyə cavab B deyil, niyə cavab D deyil, niyə cavab E deyil və s. Təbii ki, şərhlərdə yaza bilərsiniz, cavablandıracaq. 30-cu sual, feili xəbərli müəyyən şəxsli cümləni tapaq. Bu dəfə yenə müəyyən şəxsli cümlə eyni tipli suallardan bezdim sözün düzü. Yenə müəyyən şəxsli cümləni tapaq, amma feili xəbərli olsun bu dəfədə. A niyə götürə bilmirik? Hər şeydən ötürə səbirləşməzlər. Sənə də deyir, mənə də, ona da, o birisinə də. Bu ümumi şəxsli cümlədir. Mənim kiçik qardaşım tələbədir. Tələbədir, xəbər. Kim? Mənim qardaşım. Parçalamaq olmaz üçüncü növü. Bax, bu müəyyən şəxsi cümlədir, amma isim xəbərlidir. Bizə də lazımdır feili xəbərli. O, əsəbi danışan komandanın baş məşqçisi idi. Komandanın məşqçisi idi, prioritə xəbər. Kim? O, mübtəda. Deməli, amma isim xəbərdir. Çünki isim birləşmələr, komandanın məşqçisi, isim birləşmələr cümlədə isim xəbər olur. Bizə feili xəbər lazımdır.
Birazdan sizi də qəbul edərlər. Onlar qəbul edərlər. Bəli, qəbul edərlər feili xəbərdir. Amma qeyilməyən şəxsi cümlədir. Səyid hamı ilə vidalaşdı. Nə etdi? Vidalaşdı. Feili xəbər. Kim vidalaşdı? Səyid. Deməli, həm mübtədası, həm xəbəri var. Özü də feili xəbərli müəyyən şəxsi cümlə 30-cu sualda E variantındadır. 31. İkinci dərəcəli üzvü iştirak etməyən isim xəbərli müəyyən şəxsi cümləni tapaq. Müəyyən şəxsi cümlə tapaq. Özü də ismi xəbər olsun. Özü də müxtəsər olsun da. Yəni orada tamamlıq, təyin, zərfli, ikinci dərəcəli üzvlər olmasın. Deməli, bax, qarlı qış gecəsi idi, qış gecəsi idi, bütövlükdə xəbər gedir. İkinci növ təyin sözləşməsidir, idi ilə birlikdə xəbər. Kim qış gecəsi idi, nə qış gecəsi idi, mübtədən artıramıram. Və o şəxsiz cümlədir. Bizə müəyyən lazımdır. Sənubərin bacısı doğrudan mı həkim idi? Doğrudan mı? Modal söz, ara söz təhlil olunmur. Qoyduq bir kənara. Sənubərin bacısı həkim idi. Həkim idi xəbər. Kim həkim idi? Sənubərin bacısı. Üçüncü növünə ifadə olmuş mübtəda. Yəni, isim birləşmələ ifadə olmuş mübtəda. Və bu cümlədə yoxdur ikinci dərəcəli üz. Elə müəyyən şəxsi cümlədir. Və özdə isim xəbərlidir. Həkim isim də axı. Özdə ikinci dərəcəli üz yoxdur. 31-də cavab oldu. B variantı. 32. Yalnız baş üzvlərdən ibarət olan feili xəbərli müəyyən şəxsi cümləni tapaq. Elə bir müəyyən şəxsi cümləni tapaq ki, xəbər feili xəbər olsun, öz də ancaq baş üzvlər olsun, ikinci dərəcəli üzvlər olmasın. Aya baxaq. Deyəsən, xəstənin vəziyyəti yaxşılaşır. Deyəsən, modal söz, ara söz təhlil olunmur, çıxartdıq. Xəstənin vəziyyəti yaxşılaşırdı. Nə edirdi? Yaxşılaşırdı. Xəbər. Nə yaxşılaşırdı? Xəstənin vəziyyəti. Mübtəda. Yaxşılaşmaqlaş. Feil düzəldən şəkilçi var axı. Təbii ki, bu feili xəbərdir. Təsirlənən feillər cümlədə feil xəbər olur. Yaxşılaşırdı. Yaxşılaşırdı da ır. Zaman şəkilçi var. Zaman şəkilçi onda xəbər şəkli olur. Sadə şəkillər feil xəbər olur. Elə 32-ci sualda cavab A variantıdır. Çünki yaxşılaşırdı feil xəbər. Cümlənin mübtədası da var xəstənin vəziyyəti. Deməli, bu müəyyən şəxsi cümlədir. Və ikinci dərəcəli üzv yoxdur burada. 32-ci sualda cavab A. 33. İsim xəbərli yenə müəyyən şəxsi cümləni istəyir. Deməli, bugün işi bugündə görülməlidir. Kim tərəfindən görülməlidir? Bu feili xəbərlidir. Nə edilməlidir? Görülməlidir. Nə bugün işi? Amma bu feili xəbərlidir. Xəstənin ürəyi şiddətlə döyünürdü. Döyünürdü feili xəbərdir. Gələcək sizindir, əziz uşaqlar. Burada əziz uşaqlar xitabda təhlil olunmur. Sizindir, dır-dır-dır var, şəxs onluğu var. Sizindir, xəbər. Əvəzi ilə ifadə olunub. Deməli, bu ismi xəbərdir. Nə sizindir? Gələcək. Bu da mübtəda. Mübtədası da var, xəbər də var. Müəyyən şəxsidir. Sizindir ismi xəbərdir. 33-də cavab oldu ki. 34. Xəbəri ismi birləşməklə ifadə olunmuş. Müəyyən şəxsi cümləni tapaq. İsmi birləşmələr axtaraq. Məsələn, A variantı ismi birləşmə. İsmi birləşmə. Hə, ismi xəbər axtaraq. İsmi birləşmə. Vardır, predikativ sözdür. O ismi birləşmə deyil. Axıb gedər, gedər bu feili xəbərdir, getdi. Şeiriyyət ilhama çağırır məni, çağırır bu feili xəbərdir, getdi. Türk dillərinin müqayisəli qrammatikası kitabının müəllifi mənim müəllimimdir. Kimdir? Mənim müəllimimdir. İsmi xəbər, özdə ismi birləşməli ifadə olunub. Mənim müəllimim üçüncü növdür, parçalanmır. Kim mənim müəllimimdir? Türk dillərinin müqayisəli qrammatikası kitabının müəllifi. Bu da hamısı bir yerdə mübtəda, çünki o da isim birləşmədir. Deməli, bizə lazım idi xəbər isim birləşmə ilə ifadə olunsun. Tapdıq, D variantındadır və həm də o müəyyən şəxsi cümlədir axı. Burada mənim müəllimimdir xəbər, Türk dillərinin müqayisəli qrammatikası kitabının müəllifi mübtəda. Cavab oldu 34-cü sualda D. 35. Biri ismi xəbərli müəyyən şəxsi nəqli cümlədir. Baxaq, ismi xəbərli. A variantı getdi, oyatdı feili xəbərdir. Deməli, B-yə baxaq. İçəri şəhərin küçələri sakit və kimsəsiz idi. Necə idi? Sakit idi, kimsəsiz idi. Sifətlə ifadə olunub. Təbii ki, ismi xəbərdir. Hara sakit və kimsəsiz idi? İçəri şəhərin küçələri. Hara sualına, haraya sualına çevirə bilməyəndə mübtədə olur. Deməli, cümləmiz müəyyən şəxsi cümlədir. Ona görə ki, həm mübtədası, həm xəbəri var. Nəqli cümlədir. Yəni, biz sonunda nöqtə var. Biz nəqli cümləni nə ilə qatıb qarşıda bilərik? Əmr cümləsi ilə. Çünki onda sonunda nöqtə işarəsi olur. Amma əmr cümləsinin xəbəri ancaq feili xəbər olur. Bu cümlənin xəbəri ismi xəbərdir. Ona görə də tam əminik ki, bu nəqli cümlədir.
Və müəyyən şəxsi cümlədə isim xəbərlidir. 35-ci sualda cavab oldu B variantı. 36-cı suala baxırıq. İsim xəbərli müəyyən şəxsi cümlələri tapaq. Onun arzusu həkim olmaqdır. Həkim olmaqdır xəbər, amma ismi xəbər. Niyə? Çünki məsdər cümlədə isim xəbər olur. Deməli, nə onun arzusu? Mübtəda, parçalanmır, isim birləşmə. Müəyyən şəxsi cümlədir və xəbərdir, isim xəbərdir. İkincini götürək. Xoşhallandı bu feyli xəbərdir. Bunu götürmürük. Səhərin açılan vaxtıdır. Səhərin vaxtıdır. Parçalanmır. Üçüncü növ təyin sözü birləşməsidir. İsim birləşmədir. Amma kim səhərin açılan vaxtıdır? Nə səhərin açılan vaxtıdır? Mübtədasını bərpa eləyə bilmirəm. Bu şəxsiz cümlədir. Məhəmməd Füzuli məhəbbət şairidir. Məhəbbət şairidir. İsmi birləşmədir. Xəbər. Parçalanmır. Məhəbbət şairidir. Çünki ikinci növ təyin sözü birləşməsidir. Kim məhəbbət şairidir? Məhəmməd Füzuli. Məhəmməd Füzuli mürəkkəb adla ifadə olunmuş mübtəda. Cümləmizin mübtədası da var, xəbəri də var. Xəbərimiz də ismi birləşmə ilə ifadə olunub. Deməli, ismi xəbərdir. Çünki ismi birləşmələr cümlədə ismi xəbər olur. Feili birləşmələr də cümlədə ismi xəbər olur. Feili bağlama tərkibi istisnadır. Predikativ sözlər cümlədə ismi xəbər olur. Adlar, isim sifət say əvəzliyi zərf olar cümlədə ismi xəbər olur. Məsdərdə, feili sifətdə Fiili bağlama ümumiyyətlə xəbər olmur. Yəni, ismi xəbər deyəndə biz bunları axtarmalıyıq. Bizim 4 rəqəmi yazılmış cümləmizdə xəbərimiz ismi birləşmə ilə ifadə olunub. Məhəbbət şairidir, deməli ismi xəbərdir. Cavabım 1 oldu 4. O istedadlı yazıçıdır. Yazıçıdır xəbər. Kim? O mübtəda. Müəyyən şəxsi cümlədir və yazıçıdır ismi xəbərdir. Axı yazıçı isimdir, deməli ismi xəbərdir. Deməli, verilən tələblərə uyğun 1, 4, 5, yəni E variantı. 37-ci suala baxaq. Feili xəbərli müəyyən şəxsi cümləni tapaq. Feili xəbərli. Uşaqları qonaq çağırmışdılar. Onlar çağırmışdılar. Bu qeyri-müəyyən şəxsi cümlədir. Bizdə idi ismi xəbərdir. B getdi. Lazımdır. Predikativ söz. Predikativ sözlər cümlədə ismi xəbər olur. C də getdi. Sönülü idi. Bu da ismi xəbərdir. E də getdi. Deyə bax. Bakının küçələri gözəlləşir. Laşləş. Feil düzəldən şəkilçi var burada. Gözəlləşir nəyidir? Gözəlləşir. Feili xəbər. Hara gözəlləşir? Bakının küçələri. Bu da mübtədamız. Müəyyən şəxsi cümlədir. Mübtədası da var, xəbər də var. Və gözəlləşir feili xəbərdir. Deməli, 37-ci sualda cavab olur D variantı. 38. İsmi xəbərli müəyyən şəxsi cümləni müəyyən edin. 10-cular məktəb birinciliyinin qalibidirlər. Məktəb birinciliyinin qalibidirlər. Parçalanmır, isim birləşmədir. Xəbər. Təbii ki, ismi xəbər. Axı, isim birləşmə, ismi xəbər olur. Kim məktəb birinciliyinin qalibidir? 10-cular. Mübtəda. Mübtədası da var, xəbər də var. Müəyyən şəxslidir və ismi xəbərlidir. Elə 38-də cavab A variantı. 39. Xəbəri frazoloji birləşmə ilə ifadə olunan şəxsiz cümləni tapaq. Şəxsiz cümlə mübtədası olmur, bərpa etmək mümkün deyil. Məncə işlər yaxşı gedəcək. Yaxşı gedəcək nə işlər? Bu müəyyən şəxsi cümlədir. Ananın gözləri yol çəkirdi. Baxın, gözü yol çəkməyə frazoloji birləşmədir, parçalanmır. Ananın gözləri üçüncü növdür, yenə parçalanmır. Bu cümlənin sintaq təhlilyəsi olsaq, ananın gözləri yol çəkirdi, hamısı bir yerdə xəbər. Da deyə bilmərsən, nə edirdi, yol çəkirdi, nə anamın gözləri olmaz. Frazoloji birləşmə gözləri yol çəkməyə parçalama olmaz ki. Ananın gözləri də üçüncü növdür, isim birləşmədir, parçalanmır. Bütövlükdə xəbər. Kim ananın gözləri yol çəkirdi, nə ananın gözləri yol çəkirdi. Mübtədasını bərpa eləyəmirəm. Şəxsiz cümlədir. Cavab olur elə 39-da B variantı. 40-cı suala baxaq. Feili xəbərli şəxsiz cümləni müəyyən edək. Yenə şəxsiz cümlə bizdən istəyir. Təki, sən məni bağışla. Bağışla, kimsən? Bu müəyyən şəxsi cümlədir. Qanunlara əməl olunmalıdır. Nə edilməlidir? Əməl olunmalıdır. Nəyə? Qanunlara. Tamamlıq. Kim əməl olunmalıdır? Nə əməl olunmalıdır? Mübtədanın suallarını verirəm, bərpa eləyə bilmirəm. Cavab bir variantıdır. Və əməl olunmalıdır. Ol, et, bil, qıl cümlədə feil xəbər olur. 40-cı sualda cavab B variantı. 41. İsmi xəbərli şəxsiz cümləni tapaq. İsmi xəbərli olsun, amma şəxsiz olsun. Oxumaq hamının arzusudur. Hamının arzusudur. Xəbər. Nə? Oxumaq. Mübtəda. Bu müəyyən şəxsidir.
Onu idarəyə çağırdılar. Onlar çağırdılar. Qeyri-müəyyən şəxsi cümlədir. Çünki özümüzdən onlar artırır. Ondan xoşum gəlir. Xoşum gəlir. Parçalanmır. Bütövlükdə xəbər. Kimdən ondan tamamlıq. Kim xoşum gəlir, nə xoşum gəlir. Bax, bu şəxsi cümlədir, amma feili xəbərlidir. Razılıcı birləşmələr cümlədə feili xəbər olur axı. Dost dar gündə tanınar. Nə edər tanınar? Kim? Dost. Mübtədası var. Sən buna ümumi şəxsi deyə bilmərsən. Bu müəyyən şəxsi cümlədir. Qış günü idi. Qış günü. İkinci növ təyin sözləşməsi. Parçalanmır. İdi də qoşulub ona, bütövlükdə cümlə özü olub. Xəbər olub. İdi imiş hansı sözü qoşulursa, isə də onu kimi. Həmin deməli, söz xəbər olur. Qış günü idi xəbər. Və ism xəbər. Çünki ism birləşmə ilə ifadə olunub. Qış günü ism birləşmədir. İkinci növ təyin sözləşməsi. Kim qış günü idi, nə qış günü idi, hara qış günü idi? Görsən, müftədanın 3 sualı var. Şunu da verirəm, bərpa eləyə bilmirəm. Deməli, ismi xəbərli şəxsiz cümlə E variantındadır. 41-də cavab E. 42. Feil xəbərli. Bu dəfə də ümumi şəxsiz cümləni tapaq. Deməli, günü günə satmazlar. Sənə də deyir, mənə də, ona da, o birisinə də öyüd nəsiyyət verir, deyir, günü günə satmazlar. Fiil xəbərlidir və təbii ki, ümumi şəxsli cümlədir. Elə 42-ci sualda cavab A variantı. 42-ci götürəmədik. Araz aşığındandır, kür topuğundan. Aşığındandır Araz. Bu bir müddətə xəbər. Bu artıq müəyyən şəxsli cümlədir. Məktəb binasını bu il tikiblər. Onlar tikiblər. Bu da qeyri-müəyyən şəxsli cümlədir. Biraz sonra qapını döyüb bizi bayra çağırdılar. Onlar çağırdılar. Qeyri-müəyyəndir. Əsgərin borcu vətəni qorumaqdır. Deməli, vətəni qorumaqdır xəbər. Nə əsgərin borcu? Bu da müəyyən şəxsli cümlədir. Bizə lazım olan ümumi şəxsli cümlə 42-də A variantındadır. Günü günə satmazlar. Sənə də deyir, mənə də, ona da, o birisinə də. 42-də cavab oldu nə? A variantı. 43-ə baxaq. Biri feili xəbərli şəxsiz cümlədir. İndi feili xəbərli şəxsiz cümləyə. Və yaxud da müəyyən şəxsiz deyil, indi keçmiş şəxsiz cümlələrə. Deməli, mənlə vuruşmağa Koroğlu gərək. Predikativ sözlər var, yox, lazım, bəs, mümkün, gərək. Bunlar müstəqil şəkildə xəbər olur. Kim gərək? Koroğlu gərək. Bu müəyyən şəxsiz cümlədir. Burada Koroğullar at oynatmışlar. At oynadıb. Kim at oynadıb? Koroğullar. Bunda mübtədası var, müəyyəndir. Orada belə şeylərdən az danışılır. Az danışılır, xəbər. Kim az danışılır, nə az danışılır, hara az danışılır. Mütləqən sualların verirəm, bərpa eləyə bilmirəm. Və danışılır, təbii ki, danışmaq feili, feili xəbərdir. 43-də cavab C variantı. Danışılır, feili xəbərdir. Ona görə ki, burada ır indiki zaman şəkilsidir. Zamandırsa xəbər şəkildir. Xəbər şəkli sadə şəkildir. Sadə şəkillər cümlədə ancaq feili xəbər olur. 43-də cavab C. 44-də baxaq. İsmi xəbərli şəxsi cümləni tapaq. Amma ismi xəbərli olsun. Deməli, indi çoxları etibarsızdır. Etibarsızdır ismi xəbərdir. Amma kim çoxları? Mübtədası var. Bu müəyyən şəxsidir. Görünür kənddə sakitlikdir. Görünür modal söz, ara söz təhlil olunmur. Kənddə sakitlikdir. Sakitlikdir xəbər. Harada kənddə zərflik. Kim sakitlikdir? Nə sakitlikdir? Mübtədasını bərpa edə bilmirəm. Şəxsi cümlə. 44-də cavab B variantı. Sakitlik isimdir. Təbii ki, bu ismi xəbərdir. 44-də də cavab oldu. Elə B variantı. 45-ci suala baxaq. Molla Nəsrəddinçilər, yəni Cəlil Məmmədquluzadə, Mirzə Ələkbər Sabir, Əbdürrəhəm bəy Haqverdiyev əsərlərini sadə dillə yazmışlar. Cümləsində nə işlənir? Bax, Molla Nəsrəddinçilər. Sonra bir-bir başlayır, belə deyək də, sadalamağa həmin o Molla Nəsrəddinçiləri. Deməli, burada Molla Nəsrəddinçilər ümumiləşdirici sözdür. Cəlil Məmmədquluzadə, Sabir, Əbdürrəhəm bəy Haqverdiyev, bunlar da həmcins üzvlərdir. Deməli, burada nə işlənib verilənlərdən? Təbii ki, həmcins üzvlərə aid ümumiləşdirici söz. Ümumiləşdirici söz həmcins üzvlərdən əvvəldə gələ bilər, sonra da gələ bilər. Əvvəl gələndə özündən sonra qoşa nöqtə. Sonra gələndə həmcinslərlə ümumiləşdiricinin arasında tire işarəsi olur. Defis yox, tire. Bəzən ümumiləşdirici ilə həmcinsin arasında yəni, məsələn, bağlayıcılarından istifadə oluna bilər. Bu zaman yənidən əvvəl və yaxud da məsələndən əvvəl virgül, sonra qoşa nöqtə. Və gördüyümüz kimi 45-ci nümunədə ümumiləşdirici Molla Nəsrəddinçilərlə həmcinslər Cəlil Məmmədquluzadə, Sabir, Haqverdiyev bunların arasında yəni bağlayıcısından istifadə olunub. Və bu zaman yənidən əvvəl virgül, sonra qoşa nöqtə var. Deməli, burada nə var imiş verilənlərdən? Burada ümumiləşdirici söz var. Molla Nəsrəddinçilər. 45-ci sualda cavab oldu. C variantı.
46. Feili xəbərli müəyyən şəxsi cümləni tapa. Müəyyən şəxsi cümlə, amma gərək feili xəbər olsun. Gec deyil, A variantında predikativ söz deyil, müstəqil şəkildə cümlə özü olmur. Qoşulduğu sözlə birlikdə cümlə özü olur və təbii ki, ismi xəbər olur. Xalqın sosial vəziyyəti yaxşılaşırdı. Nə edirdi? Yaxşılaşırdı. Xəbər, özü də feili xəbər. Çünki laş, feil düzəldən şəkilçidir. Burada yaxşılaşırdı, indiki zaman xəbər şəkildir. Xəbər şəkli sadə şəkildir. Sadə şəkillər cümlədə feili xəbər olur. Nə yaxşılaşırdı? Xalqın vəziyyəti. Üçüncü növ təmsilləşməsində parçalamırıq. İsmi birləşməyə fayda olmuş. Mübtəda var B variantında. Mübtədası da var, xəbəri də var. Müəyyən şəxsi cümlədir. Və cümlənin xəbəri yaxşılaşırdı, feili xəbərdir. Deməli, 46-da verilən tələblərə uyğun B variantıdır. 47. Kəndlilər palçığa saman qatırlar ki, qışda evin divarlarını yağış yumasın. Tabiri mürəkkəb cümləsində baş cümlə, sadə cümlənin hansı növünə aiddir? Gəlin, birinci burada baş və budaq cümləni tapaq da. Ki, bağlayıcısı olanda adətən birinci baş cümlə gəlir, sonra budaq cümlə. Bir dənə zaman budaq cümləsi istisnadır. Zaman budaq cümləsində ki olmasına baxmayaraq, birinci budaq sonra baş cümlə gəlir. Bəs mən nə bilim, indi bu ki olan cümlə zaman budaq cümləsidir, yoxsa digərlərdir? Deməli, nə edirik? Kini yığışdırırıq, ondan əvvəl gələn feilə anda əndə artırırıq. Alınırsa zaman müdaxilə cümləsidir. Məsələn, evə təzəcə çatmışdım ki, telefona zəng gəldi. Kini yığışdır, evə təzəcə çatanda telefona zəng gəldi. Nə zaman? Evə təzəcə çatanda. Hə, bu zaman müdaxilə cümləsidir. Və burada ki olmasına baxmayaraq, birinci budaq sonra baş. Amma digər hallarda, əgər zaman budaq cümləsi deyilsə, ki bağlayıcısı olanda birinci baş cümlə gəlir, sonra budaq cümlə. Deməli, 47-də kəndlilər palçığa saman qatırlar ki, baş cümlədir. Qışda evin divarlarını yağış yumasın, budaq cümləsi. İndi baş cümlə sadə cümlənin hansı növüdür? Qatırlar, xəbər, kim? Kəndlilər, mübtəda. Müəyyən şəxsdir, çünki mübtədası da var, xəbər də var. Cavab oldu 47-də nə? A variantı. 48. Nərgiz eyvanda oturub çay içirdi ki, onu telefona çağırdılar. Bax, bayaq dediyim. Burada indi ki var. Elə, indi ki adətən ki olanda birinci baş sonra budaq gəlir. Bir dənə zaman budaq cümləsində istisnadır. Biz bu kini burada yığışdıra bilərik. Belə deyə bilərik. Bax, Nərgiz eyvanda oturub çay içəndə onu telefona çağırdılar. Deməli, burada kini yığışdırdım, içirdi sözünü andəyəndə artırdım, cümləni axıra qədər oxudum, gördüm normal bir cümlə. Hə, bu zaman budaq cümləsidir. Zaman budaq cümləsində ki olmasına baxmayaraq, birinci budaq, sonra baş cümlə gəlir. Deməli, burada Nərgiz eyvanda oturub çay içirdi budaq, onu telefona çağırdılar baş cümlə. Bizə deyir ki, budaq cümlə sadə cümlənin hansı növüdür? Sadə cümlənin növləri var da, müəyyən şəxsli, qeyri-müəyyən şəxsli, ümumi şəxsli, şəxsiz, düzdür mü? Demək, indi bunun baş cümlə, budaq cümləsi içirdi xəbər kim? Nərgiz. Təbii ki, müəyyən şəxsi cümlədir. 48-ci sualda cavab oldu D variantı. 49-a baxaq. Üzgünlük, üzülənmək, üzülmək. Kökləri hansının hissəsidir? Baxın, sıx, düz, üz sözlərinə. İki variantlı artırmışsansa kökü, deməli, isim və ya sifət. Yox, 4 variantlı şəkil çartırmışsansa, deməli onun kökü feildir. Amma 4 variantlılar içərisində lıq üstü 4, sız üstü 4 şəkilçiləri istisnadır. Çünki onlar feili artırılmır. Bu dediyimi nəzərə alsaq, üzgünlük. Üz sözünə gün üstü 4. Axı, bizə demişik, 4 variantlı artıranda kökü feili olur. Deməli, birincinin kökü feildir. 2 variantlı artıranda üz, sıx, düz üzünə, onda kökü isim və ya sifət olur. İndi üz adında sifət yoxdur, burada la, lə, 2 variantlı şəkilçidir üzləmək sözündə. Deməli, onun kökü üz ismidir. Üzülmək, 4 variantlı artırmışıq, deməli, onun kökü feildir. Cavab oldu 49-da C variantı. 50-ci suala baxaq. Düzgünlük, düzəlmək, düzülmək. Deməli, kökləri hansının hissəsidir? Tapaq. Yenə də bir də deyirəm. Sıx, düz, üz sözünə. 2 variantlı şəkil çatırmışıqsa kökü isim və ya sifətdir. 4 variantlı şəkil çatırmışıqsa kökü feildir. Amma lıq və sız şəkilsiz istisnadır. Çünki onlar 4 variantlıdır, amma ancaq adlara qoşulur. Onlar feillərə qoşulmur. Deməli, düzgünlük. Gün, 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 gün. 4 variantlı şəkil çatırmışıq. Kökü feildir. Düzəlmək. Al, əl. 2 variantlı artırmışıq. Kökü düz sifətidir.
Düzülmək, ılı, lulu, 4 variantlı artırmışıq. Kökü feyil cavab oldu. 50-ci sualda D variantı. 51. Nümunədə altından xətt çəkilmiş sözlər hansı nitq hissəsidir? Sən mənim baxtımı gör. Qızıldan taxtımı gör. Üz döndərib gedən yar. Bir bəri baxtımı gör. Bir bəri baxtımı gör. Deməli, baxın. Birincidə sən mənim baxtımı gör. Mənim bəxtimi gör. Nə et gör? Sual verə bildim. Feildir. Qızıldan taxtımı gör. Nə et gör? Bu da feildir. Amma axırıncıda bir bəri baxtımı gör. Gör bəri baxdı. Hə, burada gör əmrədatıdır. Baxın, gəl, gör, qoy, bax, baxsana. Əgər cümlədə bunlardan başqa bir dənə də feil varsa və arada vergül işarəsi yoxdursa, onda o gör ədat sayılır. Nə bilim, qoy, gəl, gör, bax, ədat sayılır. Axırıncı misraya baxın, baxdı mı feil var ya orada? O gördən başqa feil var. Deməli, orada gör ədatdır. Və burada indi inversiya olub da, biz bunu əvvələ də gətirə bilərik. Deyə bilər ki, gör bir bəri baxdı mı? Hə, gör əvvəldə gələndə, bax bu qoy gəl, gör cümlənin əvvəldə gələndə ədat olur. Sadəcə indi burada şeir deyə sonda gəldi də qafiyanı ahəngi tarazlaşdırmaqdan ötürü. Yəni nə oldu? Birinci, ikincisi də feil, üçüncü də ədat. Nədən bildiyi, hardan bildiyi ədatdır? Özündən başqa feil var orada nümunədə. Baxdı mı feili var? Deməli, gör burada əmr ədatıdır. Özə sual vermək olmur axı orada. Amma obislərdə qızıldan taxtımı gör. Sən gəl, mənim qızıldan olan taxtımı gör. Nə et? Gör. Sual verə biləmsə o feildir. Verə bilməyəndə ədatdır. 51-də cavab oldu E variantı. 52. İşarələmiş sözlər hansının hissəsidir? Göydən gələ-gələ, düşür gilə-gilə. Bunun adı nədir? Gərək hamı bilə. Deməli, göydən gələ, baxın, A-ə-A-ə şəkildisi olanda araqla əvəz edə bilirsənsə feili bağlamadır. Əvəz edə bilmirsənsə zərd. Göydən gələ-gələ, gələrək deyə bilərəm axı. Düşür, gilə-gilə, gilərək deyəmirəm. Deməli, ikinci zərfdir, birinci feili bağlamadır. 52-ci sualda cavab oldu B variantı. 53. Hansı cərgədəki sözlər iki müxtəlif nitq səsi kimi işlənə bilir? İki müxtəlif nitq səsi kimi. Yəni, vən anı götürənməri və adında ancaq bağlayıcı var. Məsələn, beyni götürənmərəm daha adında ancaq ədat var. İndi C-də kini götürdüm, yaxşı, bəs məhz adında ancaq ədat var axı. Amma ki adında bağlayıcı da var, ədat da var. Ona görə iki müxtəlif nitq səsi kimi bu mə gəldi, məhz də bunu götürənmirəm. E-yə baxıram, bu savayı, üçün ötürü görə savayı, bunlar ancaq qoşmadı nitq səsi olaraq. Bunu da başqa söz ki, iki müxtəlif nitq səsi kimi düşünə bilmirəm. Sarını düşünə bilərəm, yaramı sarı feil, sarı rəng sifət, evə sarı qoşma. Cavab D variantı təbii ki, bütün variantlarda bir-bir o sözləri çıxarında ki, niyə görə cavaba deyil, C deyil, deyil. D variantı, ilə adında qoşma var, bağlayıcı var. Elə adında əvəzlik var, deməli, ədat var. Ancaq adında ədat var, bağlayıcı var. İləni və ilə əvəz edəndə bağlayıcı olur. Sonra elə suala cavab verəndə əvəzlik olur, suala cavab verməyəndə ədat olur. Ancaq, deməli, lakinlə əvəz edəndə bağlayıcı olur, ancaq yalnızla əvəz edəndə ədat olur. Deməli, 53-də cavab oldu D variantı. 54. Yenə iki müxtəlif nitq səsi kimi olanı tapaq. Məsələn, A, yəni, bəli, yəni adında sual ədatı var, bir də bağlayıcı var. Artıq adında sifət var, artıq kitablar, artıq kağızlar, bir də ədat var. Amma D adında yalnız əmr ədatı var, D adında başqa heç nə yoxdur. C niyə götürəmirəm? Yenə D var, görürsünüzmü? Sonra, elə gözümə D dəydi, göy obişlər olur ki. Eyni niyə götürə bilmirəm? Bu sanki deməzdir, elə bildi. Bunlar ancaq yəni bir köməkçi nitq səsi kimi götürürsən də. Yəni sanki adında ancaq modal söz var. Başqa nə var ki? B-də iləni götürə bilərəm ki, nitq səsi kimi, bir qoşma, bir bağlayıcı kimi. Amma mən gələn lafı götürənmərəm. Amma cavab D variantıdır. Ancaq adında həm ədat var, həm bağlayıcı var. Ancaq lakinlə əvəz eləyəndə bağlayıcı olur. Yalnızla əvəz eləyəndə ədat olur. Ki adında ədat var, bağlayıcı var. Dadə adında ədat var, bir də bağlayıcı var. Sasədən sonra gələn dadə ədatdır. Oxusa da cavab verə bilmədi. Nə bilim, təkrarlanan dadə bağlayıcıdır. Yəni, iki nitq səsi kimi götürə bilərik biz 54-cü sualda D variantını. 55. Torpaq deyir, səndən hərəkət, məndən bərəkət. Verilmiş cümlə ilə bağlı səhvi tapaq.
Deyir, bu cümlədəki vasitəsiz nitqdə tərəflər qarşılaşdırılır. Yox, ziddiyyət yoxdur axı. Səndən hərəkət, məndən bərəkət. Burada ziddiyyət yoxdur. Bu qarşılaşdırma əlaqəsi deyil. Təbii ki, 55-də cavab olur. Elə səhv istəyir, səhv A variantıdır. Yəni, əks fikir yoxdur burada. Torpaq deyir, sən hərəkət elə, mən də sənə bərəkət verim. 57-ci suala baxaq. Şəxsiz cümlədir, ismi xəbərlidir. Baxaq. Ölkədə müxtəlif yarışlar keçirilir. Nə edilir? Keçirilir, nə yarışlar? Müəyyən şəxsiz cümlədir, bir, özünə xəbəri, feili xəbərdir. Tahirin ad günündə idik. Tahirin ad günündə idik, bütövlükdə xəbər gedir. Çünki Tahirin ad günü parçalanmır. Üçüncü növ təyin sözləşməsidir, isimləşməsidə parçalanmır. İdi də qoşulduğu sözlə birlikdə cümlə özü olur. Kim Tahirin ad günündə idi? Biz idik. Bax, orada kimi görürsəm, o şəxs şəkilsi bizə əsas verir, deyək ki, biz Tahirin ad günündə idi. Bu müəyyən şəxslidir. Şaxtalı qış günlərindən biri idi. Qış günlərindən biri idi, parçalanmır. İsim birləşmədi. Necə qış günləri şaxtalı? Bu da təyin. Kim qış günlərindən biri idi, nə qış günlərindən biri idi? Mübtədasını bərpa eləyə bilmirəm. İsim birləşmənin fayda olmuş xəbəri var. Şəxsiz cümlədir. 57-də cavab oldu. C variantı. 58. Şəxsiz cümlədə ism xəbərlidir. Sizi idarəyə çağırırlar. Onlar çağırırlar. Qeyri-müəyyən. Biz sizə qonaq gəlmişik. Gəlmişik. Kim biz? Müəyyən şəxsli mübtədası var. Yaxşılıq gözəl xüsusiyyətdir. Xüsusiyyətdir. Nə yaxşılıq? Müəyyən şəxslidir. Mübtədası var. Yaxşılıq. İsti yay günlərindən biri idi. Yay günlərindən biri ismi birləşmədə parçalanmır. Bütövlükdə xəbər. Necə yay günləri? İsti yay günləri. İsti də burada təyin. İndi yay günlərindən biri idi. Kim yay günlərindən biri idi? Nə yay günlərindən biri idi? Alınmır. Mübtədan suallarını verirəm, artıra bilmirəm, bərpa eləyə bilmirəm. 58-ci sualdan və ismi xəbərli şəxsiz cümlə elə D variantındadır. E variantında isə hər məsələyə baş qoşmazlar. Sənə də deyir baş qoşma, mənə də, ona da, o birisinə də. O ümumi şəxsiz cümlədir. 58-ci sualda cavab oldu D variantı. Düşünürəm ki, bugünlük bu qədər bəs edər. Mövzularsa əlaqə, burada suallar çoxdur. İnşallah növbəti bir 50 sualı da, növbəti videoda, 50 sualın izahını da növbəti videoda verərəm. Ondan sonra yenə bir 50 sualın izahını verərəm. Belə, bu qədər. Sağ olun.